Əskiyəs olanda 5 manat da olub. Yəni onda mən marketdə işləyəndə olub. O dəqiqə tutmuşam, yəni bu saxtadır yəni. Onda da məndə vardı, keçirdim, sübut edim ki, bu saxtadır. Son vaxtlar dövriyyədə saxta pulların olması ilə bağlı məlumatlar yayılır. Mərkəzi Bankın açıqlamasına əsasən, ölkədə daha çox 1 və 5 manatlıq əskinaslar saxtalaşdırılır. Ekspertlərin fikrincə, insanlar aşağı nominallı pullara, onların saxta olub-olmamasına elə də ciddi diqqət yetirmir. Adətən iri nominallı əskinasların kim tərəfindən, hansı şəraitdə, harada və necə istehsal edilini müəyyən etmək olur. Amma kiçik nominallı əskinaslar, kiçik dövriyyədə, kiçik ticarətdə, xüsusən də küçə ticarətində istifadə edildiyinə görə adətən bunu müəyyən etmək çox gec olur və həmin saxta əskinasları saxtalaşdıran şəxsləri tapmaq və müəyyənləşdirməkdə də müəyyən problemlər yaranır. Saxta əskinasların buraxılması sadəcə saxtakarlıq halı deyil. Bu həm də maliyyə sistemini dağıtmağa yönəlik cinayət hesab edilir. Dövriyyədə olan pulların saxtalaşdırılması ilk növbədə pul kütləsinin artmasına gətirib çıxarır. Pul kütləsinin artması da nəticə itibarilə inflyasiya meyllərini sürətləndirir və qiymətlərin bahalaşmasına gətirib çıxarır. Ekspertlər deyir ki, milli valyutaların saxtalaşdırılması halı daha çox inkişaf etməkdə olan ölkələrdə müşahidə olunur. Saxtalaşdırmanın qarşısını almaq üçün pulların üzərində xüsusi gizli alqoritmlərin olması vacibdir. Manatın və yaxud da dolların hər birinin öz alqoritması var. Bunlar da müxtəlifdir. Onun üçün də bunu yəni eynən bir kopyasını yaratmaq müşkül demirəm, sadəcə mümkün ola bilər, amma tam uyğunluq heç vaxt olmur. Belə tutursunuz havaya, görürsünüz ki, bunun içərisində bu gül işarəsi, bu tel keçir içindən. Birinin üstündə bir var içində. O biri heç kim yarada bilmir. Saxta pul cəldlərini yarada bilmir. Manatı günəşə tuturuq, işığa tərəf. Günəş olmağına ehtiyac yoxdur, işıq da olsa olar. Burasında emblem görsənir, işarə, məşəl, alov işarəsi. Əgər bu varsa deməli manat saxta deyil. Ekspertlər düşünür ki, burada bank sisteminin də rolu var. Bu əskinasdan hazırlanma qaydalarının mexanizmi, texnologiyanı çox yaxşı bilirlər. Başa salırlar, bu belə hazırlanır, bu maye lazımdır. Daha çox hansı kağız məmulatlarını istifadə etmək mümkündür. Kompüter sistemindən kifayət qədər ustalıqla, məharətlə istifadə edən insanlar bunu bacara bilməzlər. Burada çox incəliklər var. Azərbaycan manatı dünyanın ən təhlükəsiz 100 valyutası siyahısında olsa da, bundan vacibi bizim cibimizdəki yeridir. Ona görə də diqqətli olmaq vacibdir.